Böyük sənətkar Həsənağa Turabov Azdramanın direktoru olanda ona gəlib deyirlər ki, Yaşar Nuri teatra içkili gəlib. Həsənağa Turabov inanmayıb, aparıb göstəriblər. Görüb ki, həqiqətən də Yaşar Nuri içkilidir. Qəsdən sakitcə cavab verib ki, o içkili deyil, yorğundur. Xəbəri gətirən adam Həsənağa Turabovdan əl çəkməyib. Və elə ordaca başlayıb Yaşar Nuri haqqında aşağı-yuxarı danışmağa, başqa-başqa xəbərlər verməyə. Çalışıb ki, onu gözdən salsın, işdən qovdursun. Bunu görən Həsənağa Turabov həmin o xəbəri gətirən aktyoru işdən qovur və deyir, kişi kişidən xəbər gətirməz, onun ailəsini çörəklə sınağa çəkməz. Mən dost olduğumdan sona dək dost, düşmən olduğumdan sona dək düşmənəm. Sənsə kişi deyilsən, nə dost olmağa, nə də düşmən olmağa layiqsən. Gərək düşmənin də kişi olsun. Maraqlıdır ki, Qanlı Zəmi filmində Nəbinin qoluna qandal vurdurtdurmaq istəyən Səlim bəyin çox... Düşmən də olsaq, haqlısın. Kişinin qoluna qandalı da gərək. Kişi vursun. Son deməyi, görəsən bu əhvalatdan ilhamlanıb, çünki həmin filmin rejissoru elə Həsənağa Turabovdur.